Prezident İlham Əliyevin tapşırığına əsasən ümum təhsil məktəblərinin yuxarı sinif şagirdləri üçün ölkəmizi tanıyaq devizi altında keçirilən tur aksiyaların növbəti mərhələsinə start verilib. Hər kəsin tanıdığı və şagirdlərin sevincinə səbəb olan bu layihə sayəsində məktəblilər bölgələrimizin zəngin tarixi, bugünü barədə geniş bilgilər əldə edir, adət-ənənələrimizlə yaxından tanış olurlar. İsmaillidən olan bir qrup 9-11-ci sinif şagirdi Masallı, Lənkəran, Lerik, Astara rayonlarını gəzmək, bu bölgələrin tarixi və mədəniyyəti ilə yaxından tanış olmaq şansı qazanıb. Bugün ölkəmizi tanıyaq aksiyası çərçivəsində 40 şagird sözü gedən bölgələrə yola salınıb. Biz bugün Lerik, Astara, Masallı bölgələrinə gedirik. Bunun üçün bizə şərait yaradan ölkə prezidentimizə dərin təşəkkürümüzü bildiririk. Güman edirəm ki, çox yaxşı keçir səfərimiz. Lənkəran məktəbləri isə turizmi, tarixi və multikulturalizm dəyərləri ilə seçilən Qəbələ, Şəki, Zaqatalaya yola salındı. Bu layihəyə qoşulduğum üçün çox şadam. Biz bugün Cənub bölgəsindən Qəbələ, Şəki, Zaqatala bölgələrinə doğru yol alacaq. İnanıram ki, bu layihədə mini mənəvi dəyərlərimizə, tarixi abidələrimizə daha yaxından izləmə şansımız olacaq. Quba, Qusar, Xaçmaz bölgəsində səyahətə çıxan Gəncə məktəbləri isə bölgənin tarixi yerlərini gəzəcək, xalçaçılıq emalatxanası və xalça muzeyinə baş çəkəcəklər. Mən sevinirəm ki, bu layihədə iştirak edirəm və ölkəmizi tanıyacam. 3 dənə gedəcəyimiz yer olacaq. Bunlardan biri Quba, Qusar, bir də Xaçmaz olacaq. Mən inanıram ki, həmin yerlərin gözəl görməli yerləri olacaq. Aksiyaya qoşulan Zaqatalalı şagirdlər də Cənuba, Lənkəran, Astara, Masallı rayonlarına yola düşüblər. Bu tur aksiyada iştirak edəcəyim üçün çox sevinirəm. İnanıram ki, bu tur aksiya sayəsində biz ölkəmizi daha da tanıyacaq, adət-ənənələri ilə tarixi abidələrinə tanış olacaq. Bugündən başlayan və noyabrın 21-nə dək davam edəcək 12-ci tur aksiyaya 4 istiqamət üzrə 76 şəhər və rayondan, o cümlədən məcburi köçkün rayonlarından ümumilikdə 3190 şagird qatılacaq. Qeyd edək ki, dövlət başçısının tapşırığına əsasən ümum təhsil məktəblərinin yuxarı sinif şagirdləri üçün keçirilən aksiyaların məqsədi şagirdlərə getdikləri rayonların tarixi, mədəniyyəti və bugünkü inkişaf barədə ətraflı məlumat vermək, həmçinin onların istirahət etməsinə şərait yaratmaqdır. Mədinə Niknəcat, Samir Cəbiyev, Hacı Ömər Sayev, Zahir İsmayılov, Mirislam Əhmədoğlu, ATV xəbər.